Mardeoli bələdiyyəsinin Baytarlı kənd sakinləri bir sıra sosial problemlərdən əziyyət çəkirlər. Xəbər portalımızın əməkdaşlarına müsahibə verən kənd sakinləri bildiriblər ki, isti yay günlərində içməli və suvarma suyunun olmaması, kəndin daxili yollarının bərbad vəziyyətdə olması, otaracaqların kənar şəxslərə və karyerə satılması, kəndin küçələrinə zibil atmaq üçün zibil qutularının qoyulmaması onlara böyük çətinliklər yaradır. Sakinlərin sözlərinə görə mövcud problemlərlə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət olunsa da, lakin heç bir nəticə yoxdur. Kəndin əsas problemi otaracaqdır, yoldur, bir də su problemi. İçməli su. Bəli. Yolunuz nə vaxtdan belədir? Ümumiyyətlə, nə deyirlər? Bizim yol elə 20 ildir belədir. Elə yalandan gətirib o tərəf qarşısından biraz bəri 2 metrə yerə asfalt döymüşlər, çəkib göstərdilər ki, biz asfalt çəkmişik, yəni asfalt. Başqa heç bir iş görülmür bu kənddə. Otaracaq Otaracaq belə bir iş oldu. Burada cəmaatdan pasportu yığdılar ki, güya ki, yol problemini həll eləmək üçün. Yol problemini həll eləmək üçün cəmaata qol çəkdirdilər. Sən demə, cəmaatdan güya aldadıb razılıq şey alıblar. Ərizəsi ki, oturacağız, biz razı deyilsin, verilsin. Kiməsə satılsın, bəli. Satıldı mı artıq o yer? Satılıbsa, deyir ki, yol çəkirlər, oranı qaq. Nə tikirlər? Bilmirəm, deyir, kariyer tikirik, nə tikirik, başa düşürəm. Səs problemimiz oturacaq məsələsi idi, oturacağı satılıbdır. 3 dəfə pul ayrılıbdır bulağa. Görünəcəyi də budur. Hələ nə bir iş görülübdür, nə bir şey olubdur. Bir də meydança qurulubdur uşaqdan ötəri. Zajimla meydança şey eləyibdilər. O top da vuranda uçub batır. Yerə kimi gəlirlər, söz verirlər. Hamısı da gəlirlər burada. Seçki zamanı gəlirlər, söz verirlər. Ondan sonra varırlar, gedirlər. Nə bir iş görürlər, nə eləyirlər. Ətraf kəndlərdə amma sizin bu problemlər həll olubdur? Ətraf kənddə həll olubdur. Qasımlıya get, Betrafçıya get, Ulaşlıya get. Yol da var, su da var, hər bir şey də var, iş də gedir. Biz burada bu kənddə yoxdur heç nə. Kənddə cəmaata yeri yoxdur. Malı hamısını ona buna satdılar, torpaq yoxdur ki, millətdə deyil. O qıraq kəndlərin, qıraq varlı adamların, onların əlindədir. Torpaqları? Bəli. Bugünkü günü də mal otarmağa? Mal otarmağa da yoxdur, da göz qabağındadır. İndi biraz oturacağımız vardı, onda gəlib kalyer tikiblər. Bir ayda torpağımızı düzəldiblər, yeni 10 metrə uzunluğu, 500 metrə. Orada da kalyer dikəndə 2 kilometrdə kalyer. Kəndində oturacağı 2 kilometr. Özgə bir şey yox. Bax, istəyiniz nədir? İstəyimiz düzdük, düzdük olsun. Yoxsa yalandan gəlib kəndə qol çəkdirib, bəlkə məhlələrə şey bir dökəcək, bura qol çəkib. Bizə heç kim görəcək bilmir, qol çəkiblər, aparıblar kalyer tikir. İndi gedirsən, deyirsən, niyə tikirsə, deyir, budan millət qol çəkib. Yox, yallatdılar, heç sətdir. Heç bir şey, heç gələn oldu mu? Kağıza qol çəkdirdən sonra gələn yoxdur. Budur, bax, aha, gördüyünüz tikdikləri stadion budur. 12 min pul çıxıbdır bu stadiona. Yəni, insan öz əqli ilə qəbul eləsin ki, bunu bu stadiona 12 min nətər çıxa bilər. Yəni, bu stadion uşaqlar oynamaqdan ötürü deyil, elə bil töyük damı tikibdilər. Stadionun içi yada da gördüyünüz kimi bərbat gündədir, nə uşaqlar qaça bilir, nə eləyə bilir. Heç olmasa, aha, 12 min deyək ki, yaxşı tikibdilər. 12 min heç olmasa, onun içini sıyrardılar ki, uşaqlar oynayardılar. Mən də sizdən bir dənə vətəndaş olaraq xahiş eləyirəm. Bu problemləri həll eləyin. Nədir bu? Yaşayış deyil, Allahın da olsun bu. Mən bir gün oxumağa gedirəm Marnola. Yəni, kəndin içindən yeyək düz qəbirsənliğin yanına kimi yeyək gedirəm ki, gedim ki, qasmalı maşrutundan Marnola gedim. Qeyd edək ki, kənd sakinlərinin problemlərini dinləmək üçün Vahid Milli Hərəkat Partiyasının üzvləri sakinlərlə görüşüblər. Onlar da mövcud problemlərin həll olunmamasında yerli hakimiyyəti günahlandırıblar. Bugün bu kənddə, Baytarlı kəndində əhali toplaşıb, dəvət elədi bizi. Çünki nədən bizi dəvət elədi? Çünki bu kənddə mövcud olan problemlər illərdir, yatıb qalan problemlərdir. Bunlar dəfələrdir hakim partiyanın nümayəndələrinə, yerdəki nümayəndələrinə şikayətlər versələr də, hər hansı bir şəkildə etirazlarını bilsələr, illərdir bu problemlər həll olunmur və artıq bu insanların yaşayışı üçün burada hər hansı bir şəkildə bir nəfəs alması üçün demək olar ki, heç bir şərait yoxdur. Kəndin əsas problemi, bax, illərdir qalmış bu yol problemidir. Yol problemi ucbatından bu kəndə nəqliyyat işləmir. Siz təsəvvür eləyin, insanlar o qədər yolu, ən qədər böyük bir məsafəyi piyada yürümək zorunda qalırlar. Kimin maşını varsa, onlar
zorla hər hansı bir şəkildə işlərini həll edə bilirlər. Burada rayona işləyən bir ictimai nəqliyyat yoxdur. Təcili tibbi yardım maşınları çox çətinliklə bura gəlir və eyni zamanda məktəbə gedən yol çox bərbad vəziyyətdədir və bizim körpələrimiz çox böyük əziyyət çəkir. Yağış yağanda hər hansı bir şəkildə ora keçməyə. İçməli su, suvarma məsələsi problemi də artıq illərdir qalıb. Mən onu qeyd edeyim ki, içməli su və suvarma sistemi problemi bizim demək olar ki, bütün kəndlərimizdə, 80% kəndlərimizdə bu problem mövcuddur. Şəxsən mən Sakribulonun iclasında dəfələrlə bu problemlə bağlı suallar vermişəm, tələblər irəli sürmüşəm. Amma necə ki, sizə, xalqa yalan vədlər verirlərsə, eləcə də bizi hardasa eldirindən desə, başımızı yastığa qoyurlar, hər şey həll olunacaq deyirlər. Amma mən gözümə açanlar, ən azından 8 il qardaş, 8 il müddətində bu su problemi həll olunmur bu kəndlərdə. Mən buradan onu nəzərinizə çatdırmaq istəyirəm ki, bugün Gürcüstanın kənd təsərrüfatı bölgəsidir. Kvemo Kartri, Marinyuli rayonu. Gürcüstan bazarının, hətta xarici bazarını kənd təsərrüfatı məhsulları ilə təchiz eləyən bir rayondur və 21-ci əsrdə biz Avropa deyirik, bizdə suvarma sistemi problemi var. Kənd sakinləri bizlər buraya dəvət etdi ki, bizlərin artıq kənd əhalisinin problemləri var və biz bu problemlərlə məşğul olduq və aydınlaşdırdıq ki, kənddə içməli su problemi, yol problemi və hər il kəndə ayrılan, kənd proyekti olan şeyləri, nədir, pulları, bunlar heç nəyə xarışlamayıblar. Və bu günlərim kənd sakinləri onunla etiraz edirlər ki, onların məktəb yolları bərbat haldadır, əsas qarşıdan yay gəlir, onların içməli su problemləri var. Bu günlərim biz hamımız bilirik ki, hakimiyyət zaten işləmir. Tək bu beyt burada deyil ki, bu problem. Mer Kənan Ömərov, adamlar, sakinlər özləri etiraf edir ki, biz merimizi, kənd deputatımızı və ya selsovetimizi, merin nümayəndəsini biz tanımırıq. Bu adamlara seçki öncəsi bir dəfə 2021-də gəliblər və bu kənd artıq onların yadından çıxıbdır.